Burada gayri tabii hiçbir şey yok da bir taraftan diyor ki bunlar Rusya ajenti, o taraftan da diyor ki bunlar niye halkı mükafatlandırmıyor? 44 günlük müharibədə Azərbaycan xalqı Rus erməni qüvvələrinə qalib gəldi. İndi isə hakimiyyətdə olan bu qüvvələr xalqımızdan qisas alır. Bunu Azərbaycan Demokrat Partiyasının lideri Sərdar Cəlaloğlu Kanal 13-ə müsahibəsi zamanı deyib. Onun fikrincə hakimiyyətdə olan Rusiya meyilli qüvvələr Azərbaycan xalqından qisas almaq məqsədi ilə əvvəlkindən daha şiddətli zülm siyasəti aparırlar. Bir yanda hökumət. O hökumət ki, əksinə, o hökumət intiqam almadı niyə? Məntiqlə. Əgər biz deyir ki, bizdəki hökumət Rusiyanın belə deyə maraqlan müdafiə edən bir insanlardan təşkil onu 44 günlük müharibədə Rus erməni qüvvələrinə qələbə çaldığımıza görə xalqımızı da siyasi qüvvələrdə bu hökumət cəzalandırmalıdır, cəzalandırır da. Burada qeyri-təbii heç bir şey yoxdur. Bir tərəfdən deyir ki, bunlar Rusiyanın agentidir, o tərəfdən də deyir ki, bunlar niyə xalqı mükafatlandırmır? Və Rusiyanın agenti niyə xalqı mükafatlandırmalıdır? Əksinə, müharibədən sonra bir qədər də əvvəlki vəhşiliklərini genişləndiriblər, biraz dərinləşdiriblər, öz başlarına davam edir. Bu da təbiidir, çünki ağalarına vurulan zərbənin ağrısı bunlara da bu və başqa şeylərə təsir edir. Ona görə çalışırlar ki, xalqdan intiqam alsın. Hakimiyyətdə olan Rusbərəs qüvvələr müxalifət haqqında yalan məlumatlar yaymaqla, İlham Əliyevə yalan dostlar verməklə, İlham Əliyevlə müxalifət arasında münasibətlərin düşmənçilik səviyyəsinə gəlib çıxmasına rol oynayıblar. Və bugün də heç cürə imkan vermirlər ki, ən azı 3-4 nəfər partiya sədriyinə İlham Əliyev tutaq görüşsün, ən azı bu məsələlərdə bir fikir birliyi nümayiş etdirsin. Baxmaq ki, 44 günlük müharibədə Azərbaycandakı bütün siyasi partiyalar vahid bir mövqədən çıxış edirdi. Artıq o müharibə qutarından sonra o vahid mövqədən bəzi məsələlərlə bağlı vahid mövqədən çıxış etmək də artıq arxivə verilib sanki. Halbuki biz təzə-təzə demək olar ki, təhlükənin özü ilə üzə. Dünənə qədər Rusiyanın qabağında Ermənistan idi. Bugün artıq Ermənistan çəkilir. Əsl düşmənimizdən üzəyik və bu düşmən Ermənistandan qat-qat güclü bir düşməndir. Güclü, hiləcə bir düşməndir. Bu düşmənlə mübarizədə Azərbaycanda həmrəlik o 44 günlük müharibədə olduğundan daha möhkəm və daha geniş olmalıdır. Amma biz bunun əksini görürük.